Biz Qarabağa qayıdırıq. Bələdçiniz Rahib Azəri danışır. Divanxana meydanı Şuşanın tarixi bölgələrindən biridir. Meydan Şuşa qalasının daxilində yerləşir. Divanxana şəhərin ən böyük meydanı hesab olunur. Mənbələrdə binanın tikilmə tarixi 19-cu əsr olaraq göstərilir. Bu dövrdə şəhərin ən böyük ticarət küçəsi Rasta Bazar idi. Rasta Bazar küçəsi öz başlanğıcını həmin meydandan götürür. Divanxana meydanının əsas bazar meydanı olduğu üçün bura həm də Bazarbaşı adını daşıyır. Meydan Şuşa şəhərində Novruz bayramının keçirildiyi əsas məkanı idi. Tezliklə Novruz bayramını yenidən Divanxana meydanında keçirəcəyik. Çünki biz Qarabağa qayıdırıq.